Kanala abone olmağı və bildirişlər açmağı unutma. Nə? Gəlin, gəlin gözləyirəm, gəlin, gəlin gözləyirəm. Gəl baba, gəl, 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 gəl. Deyib notağında görüşürük çəkdən, nə qəşəkdir. İyi boy. Aa, biliyorum. Qardaşdan dönüb deyib. Scorpion beni qardaşdır. Aa, deyir ki... Gədə oğruyub. Ay bilə, rais oğurladı eləmə, ay bilə. Всё, ой, блин. Deyir, əqrəbin quyruğunu kəsəndən nə olur? Gəl, bax, gör nə olur. Əqrəbin quyruğunu kəsəndə heç nə, blet. Başından da kərpizlə vurub öldürürsən. Bir dəqiqə, sizin quyruq deyil axı. İynəsi də, brad. Amma bax, buna görə mən single-ı tək keçmək istəyirdim. Bax, buna görə. Brad, birincisi, əqrəbi öldürəndə quyruğunu kəsmirsən. Götürürsən, kərpizlə başından qoysan, şart gedir. İkincisi gedək bir dəfədən alınmadısa ikinci dəfə şart qoyaq keçsin. Gedək o birisi qolun, gedək o birisi qolunda kəsək 31 çəkənməsin, gəl. Yenə sağ sol. Ala şey yeyin. Ay yatmadıq. A, çağırın məni yata. Yatmağa yer yoxdur iş orasındadır. A, onda mən qaçıram şeyə. Papaq. Onda mən qaçıram qaçsın, sizi bilmirəm. Qaç, Prat, qaç. Qaç, Prat, qaç. Qaç, Prat, qaç. Qaç, qaç, buyur. Elə də eləyəcəm, Prat. Amma mənə tapıb döymək istəyirlər zombilər! Özə elə belə zombilər deyilə, belə bildiyim qədər. Biləm, gecədir. Gecə zombilər. Yağış dəyəqirə, yəni həpis bəxtsiz. Düş, həyək kırşadan, düş kırşadan! Milad, nə bilirsiniz da, 5 dəqiqə bir nafıqı gəlir. Sən niyə? Gəlirəm də, buradayam. Zombilər davamca düşəm, mən... Amma sən? Amma mən da... Yaxşı, yəni mən... Şey deyəcəm, vecmədir. Amma mən vecmədir, brat, mən düşbərəmin dağınıza gedirəm. Yaxşıda, bəsdir. Baxam da, bəsdir. Düşbərə, ha, düşbərə düşmüsən, nə istəyirsən, niyə? Sən öl, brat, karantin vaxtında varam. Mən qınama. Çatdım uca, fını vurun. Baba şafıqıdır, 5 dəqiqə döz. Çatdım uca, bunlara, buralarda katsin eləyəcəm. Nə işin? Gözlürəm sizi. Başa, elə bilər başa düşürəm ki, zarafatsız sujeti 2 saada keçmək olar, elə ol. Sən öl, prost parkur eləyib, vabşə zombiyə dəymədən. Burada sana mıx? Buradayım, Burad, buradayım. Aha, aha, 12-ci level oldu. Yox, olmadım. Brat, öldüm, gəl mən qaldır, brat. Sən ucaqdasan, mən sən qaldırım. Yaxındayım, brat. Okey, nə qədər vaxtın qaldı? Brat, tez xahiş eləm. Çox vacib bir şey itirmişəm yerdə. Götürməliyəm onu. Brat, çata biləsəm, çatacam. Çatasan. Dəyə, sən mən oraya çata bilərəm 20 saniyə. Çatarsan, brat, 18. Sənən uzaqdasan. Sənən uzaqdasan, çatam bilərəm. Fuck you, yaxşı maq, fuck you prost. Ay, qaçıram sən öl yanına. Çox vacib idi, getdi, brad. Sən öl, qaçıram. Dayı, vəsə, dayı, vəsə. Öldün? Hə. Niyə özünü öldürdün? Özümü öldürmədim, kırşadan düşüb bir şey götürəsiydim, öldüm. What? What? Girirsən çarı... Nəyəsə, amıq, bunaca vurun, tez olun səncə. 20 minlik maçet aldım. Qox yedin, şeylə, bunu vur. Bunu vur. Vurmayacam, mən gedəcəm ora bilət. İtirdiyim şeyi götürəm.
Ay. Ağla bilə. Sənə yəsən. O mənim vaxtında dirilsəydin, mən də belə. Nə vaxtında xeyr uzaqdaydım, qaçırdım yanında vaxt tapmadım. Hə, sən açıb xəritəyə baxırdın. Nə xəritəyə baxırdın? Sən deyən kimi gəl mən gəldim. Mən dedim ki, yox. Tatasan, tatasan. Bunu vur sənə. Poy bilə. Yoxdur. Veşim qaldı. Gəl, tar. Al şu an götür. Hə. Tariq? Tariq kimdir? Tariq. Troy kimdir? Hə, Troy bizdik deyəsən. Troy bizi. Yo, Troy qızıydı. Əmin deyil ama. Ama əmin deyilik kız. Hadi yaxşı, yaxşı. Düz deyirsən. Qaqaşı nəsə problem var. Buy, kimin yoxdur, brat. Təsəvvür gətir, onun problemini həll edəcək yaxşı qəlbli. Skip eləyim onu. Ha, skip elə. Perhaps. Uşaq niyə belə donbal yatır? Amma side quest 2 bu yani. Az Zahina, Zahna. Gəlin görək Zahna nə deyir az. O bir... Nə? Mən yıxıldım, öldüm, niyə? Qaldır məni düz yanınızdan. Öl, cəhənnəmə. Brat, hardasan? Brat, düz hardasan? Bax, düz qoy bir dənə xəritəyə baxın, qoy bir dənə xəritəyə baxın. Sən çox cındır adamsan. Bir dəqiqə tez sağalt, 15 saniyə. Sən can sağalt, düz sən yandayım. Qoy baxım, görüm hardasan, görmürəm səni. Düz sən yandayım, 10 saniyə qaldı, öləcəm indi. 9 saniyə. Tapdı. Davay zombilər, davay yiyin bunları. Yiyin bunu zombilər, yiyin. Yenmədilər, sən də yenmədin. Danışmırsınız. Adamla danışmırsınız. Nə adam? Amma əsas missiyadır bu yəqin ki, ümid edirəm. Mən vallı benzin. Ay bilə, tüpürən. O saat tüpürsən, ona tüpür. Monitor, brat monitor kirənə gəlir. Nə oldu brat, hara gedirik? Mən şəxsən missiyaya gedirəm. Siz nə dünyanın o bir nə pop yersiz yeyin siz. Dünyanın götündədir. Babaş, burada şey var. Kimsə köməyə çağırır. Kim dünyanın götündədir, amma. Missiya. Missiya mənim üçün fərqi yoxdur, brat. Burada bir insan kömək istəyirdi, amma mənim vecimə deyil. Cındır adam sən, sən. Brat, eyni vaxtda şey var axı, Jade var. İndi Jade-dən o qaqaşı soruşsaz, əlbəttə ki Jade istəyirəm. Bax sən nə ən çox, bax sən nə daha çox xoşdursan, düşbərə yoxsa şey, görcük həngəli. Özünə o sualı ver. Nə bilim, baxır sezonuna. Məsələn, sən kimi yanıq qalsaydım karantində. Gürcü xəngərdə beş olardı. Bırak. Tamam, sağ sözüm yok. Ha, burada adam xilas elədi. Adam təzən zombilər yiyir. Ayda, nə qədər zombi var burada? Bu hiç gülləm yok imiş. Ayda, deyirəm ki, nə qədər çox zombi var burada. Zombi apokalipsisdə əlbəttə çox olacaq zombilər. Yen də bırak, elə mənas yerə. Ayda, yenə tüpürəm var. Bilə, gülləm az deyə. Tak. Tak. Mən gəldim bura. B-ni basım. Brat, B-ni. O bilə. Heyf ki, hələ ki yeməmişik, brat, hələ ki. Girəcəyik ki, o qaqaşın adlı da rice mürəbbəni yiyib, oturub bücək. Yaaa! Düşbərəni yiyib, oturub. Dincəlir.
Satdım amı. Fını vurun da. Bunu vurun. Ne fını vururam şırmıra. Bunu vurun zahmet olmasın. Yaxşı bir anda bunu vururum. Qorxdum bilyat. Niye? O siz bunu saxlayanda böyle düş sasına. Mən də teleport edirsiniz. Əsli o qorxudur mən həmişə. Şo, ZD çatırıq. Etcəydim. Həmdə çalma yetişən bir silah var. Başı vurur doğru kəsir də brat. Uy. Ya. Ya üzdü ya bax. Burada özdə oksigen zadı yoxdur. Fikir versin, aqressiyan suyun içində qaldı yani. Doğrudan. Var brat, var. Yox. Bəlkə şey prosto yoxdur. İndikatordur nə? Abdurrahman aşağıda aran. Ana. Aş bütün aşağıda o silahın şeyinə oxşar. Ha ha ha. Aa, burada oksijen yoxdur, oksigen yoxdur. Biz ölümsüz biz ölümsüz balığıq, bilet. Oxuy da, nə olur o dedim bəlkə amfibiya. Nə bilə balıq dedim, balıqlar var burada. Allah gözləyim mən boğuldum. Abi bir dəqiqə mən bizim havamız çatmayacaq. Ay yox çatdı, çatdı, çatdı. Havanız çatdı. Burad o boyda GRA bizi şey çağırıb nədir? Ajanı kimi götürüb, yəni bilir də yəqin kimləri götürür. Öyrüyü bilə. Ha, yenə düşürük. Burada da avto, amma bir şey deyim. Yox, şey demeyim. Kimləri yox, Burad, səhv deyirsən. GRA kimləri yox, kimi götürür? Biz yoxuq, ha? Biz yok. Magnum biz yokuk bilet. Sattım diyesin. Balıklar ne acaba zombi olmuyor? Ya da zombiler ne acaba balık olmuyor? Ne? Ama boğulam, boğulam sen öl. Amuttan çözün öl. Ay bile zombinin götüne girdim ben de boğulam indi. Ay içeride boğulmuş. Yok yok çıktım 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 aşağı. Aa vse tapdım. Boş. Ay siz de buradan söylüyoruz ha, ne yaxşı sizden çıkmaz. Başa şuna. Gör onu kim deyir onu, gör onu kim deyir babaş. Burak çünkü həmişə axır vaxtlar kakasik elədi. Troy, are you man? Are you man? Dirəsən kişi sənə, are you man? Ay bilə, hara yıxıldım? Aç buranı. Necə açılı? Uğraş deyə, oyun deyirsən tükənmisən. İstifadə edə bilməzsən hookdan. İşə düşmədim, hara getməliyik? Ay yuxarı çıxmaq, okey. Necə çıxırsız, mənə də öyrədim, lan ona ki. Ay bilə. Ay bilə, arxaya imiş. Ay bilə, ay düşdüm. Arxaya qaydım biraz, hə. Ay, ay, öldüm. Ölmədim, suya düşdüm. Qox, bilə. Aha, aha. Yox, mən başa düşmədim, nədər çıxırsınız, məni çağırarsınız da bunu. Valla, maqardasan, maqardasan, gəl yanma, mən düşdüm bayaqlara deyənə. Gəl. Hə. Hə, buradasan, bax. Deməli, o bilə, rəisin adamları, ay bilə, vaxtında qılıç deli silah almaq lazım idi. Xoş, gözlə. Haradayım mən? Hə, bu taxtdan görürsən bu taxtdanı. Hə, o taxtdan üstünə çıxa. Bu taxtdan üstünə, hə, bu taxtdan da bu daşın üstünə. Hansı daşın? Orada şey var da ora. Ba ba ha, ba. Tapdım, tapdım, qəşəy. Tapdın? Gəl siz Bratva, yoxsa mən burada başlayım. Gəlcəm, bir dəqiqə, burdan hara bəs? Oradan təzdən yenə quyuya, quyuyla gəldiyimiz yenə, kimi. Yenə suya? Yox, suya yox, suya yox. Mən yuxarı qalxdım. Məsələn, yuxarıda yeri yoxdur axı, belə. Yoxsa mənim gəldim. Bayaq qalxdığımız kimi də, sudan necə qalxdıq, bax elə.
Orientirovac eləyə bilmirəm burada. Çox qəribə qoyublar. Mən sessiz ucu adamları qırdım burada biraz. Ümid edirəm şey. Bax oradan yuxarı necə çıxasın? Orada reşef var. Var, yox imiş. Gözlə, gözlə. Burdan yox imişsa. Onda çıxdım, buradan... sən hardan getdin? Mən getdim prosto. Xəritəyə baxdım, getdim. Nə xəritəyə baxdın? Aşağı düşdün. Ha, bu üzüymüş, bu üzüymüş, bu üzüymüş, bu üzüymüş. Bura gəl, bura üzüymüş, bu üzüymüş. Burada xəritə hər yer göstərir. Siz xəritəyə baxmırsınız. Xəritədə dəqiq yol göstərmir, nə isə. A. Okay. Abla, abla, yıxıldım. Ana nərə aysın adamları? Öldürdüm yerdədilər. Abi görsən nə zor. Bura Tomb Raider döndürücü bura. Sən öl, mən də onu deyəcəydim ki Tomb Raider. Beyni vurun gəlin. O qəşəy. Yox, özüm gedəcəm. Aha. Bunu vurdu da babaş demək olmaz. Sattım axı burad. Eləmə, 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 eləmə. Başımıza, götümüzə priklüşeyini tapma, eləmə. Özüm çatdım, gördünüz. Ha ha ha. Tom Raider bilər. Sən o Tom Raider? Yox, yox, yox. Temple Run. Temple Run. Temple Run, ya. Aaa, Jade yours. Jade bizimdir. Aaa, Jade ucu düşbərəsini yiyibdir, hazırdır. Valla, silahım var da, çıxar bir dənə qoy da rəisin təpəsindən. Bak bir şey deyim, bu hardan bile biz Jade'den hoşumuz gelir, Jade'i tutup. Çünkü vermedik de, bize Jade istedi, vermedik. Mantıklı. Kaş burada seçim sistemi olsaydı, seçersen ki verirsen Jade yoksa yok. Verirdin ha. Ay, dalesa yok. Ama pis olsaydı kaşı olardı. Mən ucu öldürdüm, Ebru atamışsınız. Sizin ağır sıkıldı. Mən de. Elə, final battle budur. Daha güclü polis rifle tapdım. Lol. Nə yaxşı yarayır o? Amma sağımızda, sağımızda. Mənə yıxdılar. Qaldırsanız pis olmaz. Sənsən babaş. Nə? Partlatdılar məni. Öl elə qal. Xeyr eləmirsən qaldırmaq. Nə maraqlı şeydir bunlar. Ay, yuxardadılar sən demə. Bəxtin yuxardadılar. Başlarına vururam, başlarına dəyir. Başlarından öl də xiyar, başından qoyuram sənin. Sən 5 dənə headshotdan sonra atar həyatda o qala bilərsən. Deməli headshot gəlmişdi o 5 dənə. Amma görürəm, başı tərpəlir b. Aha, Grappin Cox işte demirəm, ne güzel. Biri kaldı. Birini de öldürün de, ne olur. Şu. Öldürdünüz. Yok, ölmedi. İndi öldü. Şu öldü. Taptım. Yok, bu değil. Come on, hey, get her. Hara kameliyek. Təsər indi deyir ki, şey da, tapmacanı tap da, Tomb Raider. Yox, hara gel. Amma yuxarı çıxmalıyıq, gəlin yuxarı çıxın. Bir dənə fikir ver, Tomb Raider'da kimi... Yuxarı çıxın da, bilə. Hardan? Yıxdılar mən, yuxarı çıxın da, orada vitrinləri görmürsünüz. Da, bağa, deyirəm, hardan deyir, gəl çıx da. Vitrinlər da, vitrinlər. Hədi, vitrin sağ girsin. Məncə də. Soruşursan ki, hardan vitrindən. Gör kimi öldü, gör kimi öldü. Əb, risk çıxdı. Bu da həmişə belə dub-dub adamlar ölür, tanır. Allah, keçən əvvə videoda belə görərsən, xiyar şeylərə yıx öldü. Təkbətək dalaşdı, belə... Nə? Və öldü. Mən bu oyunu məntiqini tutamıram. Başından 5 dəfə dəyir gülə. Deməli, səhv başından vurursan. Hə. Səhv... Okey.
Milton rifle götürmüşsünüz sizdə, yoxsa başqa şey? Mən təzə rifle götürdüm. Ay, hala, benzin mevcudur. Mən polis rifle götürdüm, 238 vuran. Amma bizi... Polis rifle? Ha. 10 güldə sazdır axı, 20 güldədir. O birisi 30'dur. Ha, Milter'de 30'dur. Ha, mənə bəs eləyir 20 güldəlik. Alayı yok, mənə eləmir. Aşağı düşməliyik. Bəs haradan düşer? Ha, buradan. Pilləkəndən. Bak, düşən kimi indi düşmələr olacaq burada, eləmə. Yox. Üç, təbii ki, təbii ki, təbii ki. Mən üçün düşmələm. Bu da nə zor da bu? Nə qişə müzeydir, xoşum gəldi. Gəlin, baxaq da görək hansı dövrə aiddirlər. Maya. Tapdım yol. Zeydin şəkilləri var. Aa, gəlin, sonra yes, çıxış var. Zeydin şəkillərinə baxıb biraz həzz alıb falan. Ceyd sən görməkdən ötürü ölür ha. No, you fucked up. At this moment he knew that he fucked up. Hə, eşitirsiniz nə deyir? Eşitmədim. Ay, iki güllə yıxılırıq. Deyil, gecikdi, siz ona gecikdiyicə, ondan geriyə heç nə qalmıyor. Düşbərəm nəzərdə tutur. Yəni, deyil, hamısın yıxılacaq. Amma, mən yıxıldım. Yenə. Cəhənnə, bizə bilmədiyimiz bir şeydir. Öl elə. 15 saniyə. Bizə Noob. Bilmədiyimiz bir şeydir, brat. Noob. Adam okay, elə bilir Witcher oynamaqla deyil. Hı. Hı hı. Burada bir pozo. Oy, Molotov'un tullahı ya. Yox, gözlə maraqlı bir şeyim var, düzəltməli. Gözlə, gözlə, gözlə. Brat, Molotov'un tulla da. Gözlə nə Molotov ha? Gözlə, qəşəng silahım var, gözlə. Brat, Zeydin aşkına bilər. Hala ne ceydin aşkına? Babaş yanımda samına bak. Abla! Am qırağa çaxdım, qırağda da ki. Amma öləcəm burada mən. Mən öldüm. Mən də bunu atım. Mən öldüm. Başa düşmədim burdan hara çıxmaq lazımdı, ona görə öldüm. Hə brat, başa düşmədim. Başa düşmədim. Yaxşı, onda sıxımı qaldıramayasınızsə. Ayda 800 puan tirdim, ayda. Ağırdım, ağırdım. Yenə düzəldin babaş bundan. Ha. Uzaq başından vurdum səni, niyə ölmürsən? Abi bir dəqiqə, orada axı şey var. Babu var orada. Və? O patlayan var. Və? Daha heç nə qalmadı, öldür. Amak, sana kömək eləməyə gəlmişəm. Sağ ol, sonra deyərsən. Öpürəm, bırak. Ha, tapdım yol, burdan imiş, şey yapam bak, loh. Mən lohan bayaqdan. Nardan? Bak, vitrin yenə. Və burada bizi adam gözlür. Tez gəlin. Aha. Uf, adam başını buradan... kəstim, uf. Kay. Nəsi tapmalıyıq burada? Nə tapmalıyıq? Kill the infected, siz zombiləri. Məndə o yazmır, məndə deyir ki, girişə gedin. Nə girişə? Sən getə get, sən də zombilər öldür, burada nə var ki? Ha. Bir ikimizdə də ayrı-ayrı missiyalardır. Şizofreninin yeni səviyyəsi. Babaşdan harada lan? Sen onlardan dövüşürsen ha, gel kurtar.
Ayda yine tuttu bu. Oh. Aa, təzə şey öyrənmiş abici. Zomblənin təpəsindən vururam, partlayır. Sabahın xeyir. Məzələn səndən. Aa, vot, buradaymış, amma bunu vurun. Babaş bunu vursaq. Mən yer demir ki, zombilər təzədən yaranırmış. Burad, həmişə belə lokasiyaları təzədən yaranırlar. Gəlin, qutarın. Bazı. Qapı amma, qapı. Burada qapı var. Xayiş edirəm, gəlin, qapı var. Ha, qapı yaxın gələ, deyirsən, ha, okey. Axır ki. Yox, ölməsin. Və öldü. Sus. Ayaqlarını kəsiblər. Gözümüzün qabağında öldürəcək, nə zor olar. Tahir? Tahir satqındı. Abilə, qızın rənginə bax bir dənə. Qızı qızı virusdan zəhərləyiblər. Qız indi bizim üstümüzə düşəcək. O bizim düşbərəmiz deyəcək. Aaa. Tahir bizi sattı da. Ola kızın rengine bak bir tane. Ha Tahir ne? Onu... Döldür. Competition nerede? Competition vaxtıdır. Millet Ceyd üstüme düştü. Ceyd öldü ki. Aa yok Ceyd buradadır. Məzələn sən arxamızdadır. What the hell? Ceyd bizlə dalaşır da. Yani kömək eləyir. Mən Ceyd'i gördüm axı, Ceyd'in zombisini. Hala yox, məzələn sən dənə. Əmican deyirəm, oyun bizi hazırlaşdırır ki, yəni hazır ol. Hala mən axırıncı. Ay bu, Ceyd'i qorxu, təndir Ceyd'i vururam. Hə. Burad gözlə də, səbr elə, səbr. Yutaraq sonra bıraqsa. Var, Burad fı. Çox ki mən alalandı. Ay bir ne pislik dedi. Ay bile o şey düşbere sürüyüp biraz. Kaldı ne kadar koymak yapmaz. Ne oldu babaş? Babaş. Burada yağmışsın. Ay tipoy sen yoksa. Gidip. Ya Ceyd düşük oldu. Bile ki nasıl. Gel ölmemişsem ben bak senden. Qardaşın da elə deyirdi, yaxşıyam gözdə. Ayağına bax, ayağına bax, ayağındakı dişliyə gör. Bəs nə demədi, az cındır. Dərman. Özünə vursan yoxsa qıza? Özümə də ona. Doza. Aa şeydi bu, dermandır. Seçim verəcəyi görəsən. Dal deyələ. Ceyd! Qız bizə vurdu. Bilmirəm. Deyəsən. Nə baş verdi bu rəy? Mən də bilmədim. Deyəsən biz əslində zombi dişləməyik, bizim şizofreniyamızdır bu. Yox. Bizi dişləyib, ən birinci seriyalı sən yox idin. Elə bura bir tərəf. Hardasan bilə? Bir dənə. Qız, ay qız, hardasan? Bayaq Septem deyirdi ki, bura elə belə adam göndərməzlər ki, bax bu şəhərə paraşütdən düşdüyümüz ilk saniyə bizi dişlədilər. Hə, baxmamışam videoya. Yani o kadar profesyonel. Siz yerəsiniz zarfas belə. Hala bilmirdim də Burad, görməmişdim. Başa düşmədim nə baş verir. Burad, hərəmiz bir otaqdayıq, fərqli. Qapıları yox deyirik, ha, nə hərəmiz bir otaqdayıq. Ceyd yapmalıyıq burada. Qapıları açın, qapıları. Diyan, Ceyd niyə, bizə, Ceyd iğnə... Açdım düzgün qapıyı, gəlin bura. Gözdəyə biz iğnəni verdik Ceydə, Ceyd götürdü, qaçdı. Amma mən tapdım yolu, gəlin. Özdən vurdu onda. Bilmirəm. Göstərmə. Yo, bizə vurdu. Məncə bizə vurdu. Bir dəqiqə.
Biz indi yine asla vermişti o demeyi diye çözüme biraz. Yani ya. Ama çok yavaş yürüyor. Ben bu lazı telemir. Açtım. Yok. Amık. Ne diyor? Çıkın söyle, acelen çıkın söyle. Kız bize vurdu onu. Ha, kız bize vurdu. Bliyat. Bula, bu ne de? Yes, bu su da mı? Bu ne görürsün acelarda ha? Aa, Ceyhun da aldı. Abla, yıkıldım. Başka rab. Ben yıkıldım, öldüm. Tazdan gelmez. Ceyd, ümid edelim ki özüne vurmuşsan, bize yok, biz baş kahramanıq, biz ölmürük. Amma kona sözdü. Baş kahramanı da bize vuracak. Tapdız yolsuz. Ay bile, bu yıl Life Strange'e döndü. Deyirəm, ölmədilər, doğraşdı. Hər oyunda bundan edirlər, belə, bir səhnə. Hansı səhnə? Belə hər bir oyunda yox, bırak. Hər bir oyunda yox, bırak. Witcher də yox. Deyəcə Witcher, nə də bilirdim, nə bilirdim. Gör Witcher necə olur. Doğrudur çünki, bırak. Siz haradasınız? Mən tuvaletdəyəm. Sözün əslə mənasında. Mən o oyunun axırındayım, siz sırıb. Gedin, bunu basaram, bu biraz piyanam bura, əllərlə vurmuşam, yaxşı görürüm. Elə məndə də indi vəziyyət. Halar, Aysin əskərarı burada otur. Ay, o ölülər imiş, zombilər imiş. Uşaq səsləri, nə, nə. Bələ, Prince of Persia'dakı bir səhni oxşadı əslində. Ay, bələ! Murat, burada belə yolumuz azmış. Murat, gözüm çox pis görməyə başladı, fikir verirsiniz. Niye bu böyle gülmeliydi? Ne baş veriyor amık? Nöbeyle ölürük. Oyda, Harry Potter'daki şey, o tərpənən nərdivanlar. Kant? Ha. Kant? Kantovka. Kardeşin deyir burad. Yəni, Ceyd nəsə arxada mənalı-mənalı danışır, yəni ki, mənim vaxtım qutarıb, sən mən azından çalışdın xilas eləməyə. Hə, də, ona deyən lazımdır ki, az bir dur. Nə bildim, amma Ceydin düşbərəsi qismət olmayacaq. Sus, Magın xətirinə dəysən. Magın xətirinə mən yoxu, Ceyd deydi. Ceyd, o Raysın... Apardacağım bir yaş. Bağışta söğüştürmek istemirdim. Sen... Ağına zombi kalıp burada iyi. Abi la! Şu Rice'ın şeyini kesecek. Evet, üstüne tullandım başı. Sen geldin. Wink wink. Ama ne kadar şey sen? Daha ne biz... Mama maraqlıdır. Biz böyle böyle gəzirik. Para kimi ha? Hala bu ağzını yumanına ki. Hala bile motivasiya şeyleri başladı bile danışmağa. Sonra birazdan sonra 5 mat pul isteyecek. Sertifikat zat da verecek bile. Jayden motivasiya şeyine. Kurva perdole. Ha, şu bunu vur Amat, bunu vur. Ben piyada özüm gitmek istiyorum. Ay bile orada mənasızdı sen öl, bunu vur. Sen öl mənasızdı. Moddan çözün öl, ben de bile mənasızdı. Ay seni suç. Ay seni suç. Gidem özüm attım. Çattım lan, ey ne diyorsun? Çattı, çattı, çattı. Nujelni. Nujelni, ha. Deyəcək, son dəfə düşbərəmi sənə vəsiyyət edirəm. Ay, bəyox! Bədə, indi yiyin düşbərəsini.
Vəhşiyəm, karantindən sonra gəlirəm gəl. Düşbərəm. Ah, dur. Nə? Qıza vurdu. Aaaaaap! Şiyə zombi. Başa düşdü zə. You and you. Get in there and kill them. Kill them. You and you. Olmazdı yuxarıdan. Ola bəlkə dibində qalıb. Ola bilər ki dibində qalıb. Düşmədim. Zombiyə biz dönüşürdük və Jade bizi xilas elədi. Hə, zombiyə biz dönüşürdük və Jade-ni dişləmək istəyirdik. Bizi yedi. Biz şey inə. Bir dəfə söz verdi ki, məni vaxtı gələndə ancaq sən öldürəsən. Başqası yox. Ox, balam görəndə danışır. Balam görsən nə qarışır? Qoqo, vəşi. Qəşək. Oy. Elə bildim ki, deyəcəyi. Ay, yox, bu professionaldır, bu. Professional. Üşü. Hə, vəşi, vəşi, vəşi. Gördün nə tarih yiyir, ox, ox. Oy, blə. Allah, Jade-i də yox. Balam. Deyir, işdən necə gec gəldin? Mən də məcə, aa, dişdə həf, al, dişdə həf, ona ağzına. Goodbye, Jane. Qardaşına elə demişdin, hə? Qardaşın da baba eləmişdi. Amma qıbaq... Aa, brat, istidir hələ, istidir hələ! Mən də onu deyəcəydim. Nekrofil. Bir şey deyəmə, sizin üçün bəlkə fərq var, mənim üçün fərqi yoxdur bu Jade-di. Nekrofil də yox, zombi film falan. Brat zombi, bax, ölü bədən olsaydı nekrofili olardı, ölü bədən deyil. İnanırım sənə. Ay, yoxlayır görüm ağzından səs gəlir, şey gəlir, hava gəlir. Ayda, ala yox, atağa oyunun sinə sırsmasaydıq çox kədərli momentdir. Getdi Tahirin anasını ağlatmağa. Hanı Tahir? Ha, buddana Tahir. Cündür. Gözlüyün, hə, bu məmni... Ay, silah yoxdur. Hansıydı bu Tahir? Onu yadıma salam bir dənə. Əl olmayan, bırak. Bir əl olmayan. Yox, o raisdir. Bu bizim göyə köməkçimiz idi, ha? Göyə bizim tərəfdə idi, də bu. Cındır balası, cındır. Davay, hə! Qul! Bu niyə belə vəhşi kimidir? Amıq, sürkəyi niyə tulluyamıram? Çünki silahlarımız yoxdur əlimizdə. Belə silahımız yoxdur. Oy bilə, nə qardımsa bədənin yarısından bir yerdə başda getdi. Abi, bu nədir? De, getdi bilət, Tahir. Anasını ağlatdıq. Allah, davay, Allah bilət. Qus on başına. Ooo. Bir dəqiqə, bunun əl niyə düzəlir? Brat, rais deyil bu. Başlaşmadım. Mən də eşitmədim axırını. Sən burada əzab çəkməyə bıraxsam, elə ola bilər ki, daca həyatda qalasın. Tahirin silahını götürmüşü, Burad. Burad, Tahir silahı zat istəmirəm, öz silahı. Tahirin silahı əlimizdə. Adı yazılıb Tahirin silahı. Hə. Sən ölçüsünün adı yazılıb. Siz başa düşürsünüz, siz ki siz götürsünüz, mən oyunun ən başından... Kim yemək yiyirsən, uş olsun. Babaş deyir, təbii ki. Elə mən özüm də... Gərək tək keçərdim sözə ki. Brat, dedim düşbərə keçən birəm, yiyən birəm, qoyu çılmasa yemək yiyin.
Bir dakika, Tahir'in indi 3 tane bıçağı var demiş biraz. This is very sad. This is really sad. Sen öl. Hayda! Sonları kurdurdular. Sizlikti bu arada. Ne öldürmüşsün? Biri gitti. İkincisi de gitti. Gördünüz ne tarafı? Oo! Ortadan iki yere böldüm. Adamı ortadan iki yere böldüm. Yar sıfırda da yar sıfırda. Ay bile. Ay bile. Bir yığırı bunları. Tahira silah bile. Tahira silah. Millet anca enter zını basın, enter zı, enter zı, test zı, enter zı, enter zı. Bir dakika, klasik bita geçsin. Enter zı. Aslında bir tane F vur ve salam. F? F. Ha, düz deri. Taş olmadı ya, sabahı. Şu. Afso kaçtık da. Gittik burad, gittik. Gəlin. Mən Tahir'im çağı ilə öldürəcəm. Yox, ancaq Tahir. Nə tər öldürəcək bilmirəm, öldürəndən sonra Rais'in üstünə prosta. Unijeniyə. Mən də tutacağam. Mələ. Axıncı misiyə var. Story 75%. Axırıncı misiyada 75? Nasıl 75? Oy bilə, artı şey, maraqlı şey eləyəsiydim, getdim zombiyə dişlətdirdim özümü. Uf. Zombi səndə fərqlidir. Bura afisə sücət keçirik. Bir dəqiqə, buradan sücət tullana bilərəm, görəsən, yoxlayım. Məncə yoxlama. Yubi, yoxladım və yaxşı oldu. Troy. İndi belə bir sual yaranlar, Troy gitti. Troy eğer Troy'dsa hakikaten. Brat, sizi bilmirəm Troy mu Roy, mən Herb yığıram burada. Brat, nə istəyirsiniz yığın, prosto mən deyəndə bunu vurun zəhmət olmasa. Vallahi gözlə görə yaramış. Çünki mən ucun missiya bildiyiniz kimi çatıram da yani. Bax, hamının boynunu qırabilir, düz deyil. Bu zombi mən qucağıma tutmuşamsa, niyə bunun boynunu qıramır? İndi, brat, bu ancaq ürək istədiyi adamların boynunu qırabilir də, indi yoldan... Haa, çox istədiyi adamlar, falan. Çox istədiyi adamların. Bir də ki, zombi niyə boynu qırılmaqla ölür ki? Heç fikirləşməmiş. Hər bir filmdə başqa cür qaydalar var zombiyə görə falan. Tamam da bu zombi standartları fərqli daha. Sən öl. I found the quarantine zone. What does it mean quarantine zone? Quarantine zone da ayaqda brat. Yox, yox, bir dənə bunu basın. Amma yəqin ki köhnə lokasiya qaydacaq, lazım deyil. Basmırsınız. Yo bas, ama Leave the Quarantine Zone büyük ihtimal şeydi o. Leave demedir. Başka bir binada inanmıram elə bir şey olsun. Nəsə ürəyimdə damıb ki onu eləsə poxu çıxacaq. Evet, basarıq təzdən qaydarıq, hay Allah, nə büyük problemdir. Murat Vay, siz gelsiniz belə, mən başqa yerə. Əşkdə nəsə ye. Murat. No. Naz qoz edirlər bile. Ha, eləyəcəm. Ala bu top. Ha, Tahir'im o. Zındıra bax. Ala, ala. Ala, yemə da, nə var, nə var, nə var, yiyirsən. Pis boğazsa. Of, mən nəymişəm, hə, uca örgəndim açmağa bunları. Atmıçkalardan. Brat, öldüm, ay bilə. Gö qəhrəmanlıq eləyirdim də, blə. Bir dənə üzümə tüpürdü, blə. Üzümə bir dənə gəyirdi, öldüm. Xayiş eləyirəm, Quadmaster'ın yanında dirilt və... Nah.
Yaxşı. Ne? Ab, maraqlı bir lokasiyadır bu. Lokasiya deyə papel belə. Hə, yerə də lox kimi. Bu maraqlı bir binadır, burdan çıxış yolu. What the fuck? Alın, mənim də yadıma mağına düşürəsən. Sən öl, ət ağa, hər dəfə mağa onu deyəndə elə biləm bu dəqiqə davamı oxunacaq. Nə? Nəyin davamı? Nəyin davamı? Qadır meysterə. Beyni vurun, beyni vurun, beyni vurun. Nəyi? Deyin də, çünki birim nədən söhbək edir. Bəlkə yadındadır pəs. Ala bizdən amağına var. What the fuck? Dudun. Oxudum, bləd. Tanıdız. Ala şey demir, my cola tastes like Fanta. Yoxsa tərs nə idi? My Fanta tastes like cola. Elə bir şeydir. Aha, bir tane sual verim. Eşitmişsiniz, Rusya vaksin tapıb. Aha, elbette tapıbdı. Ne yaxşı? Yaxşı günün olsun. Aha, Rusya vaksin tapıbdı, 100%. Allah sen öl haber yayıblar. Hansı haber edin, bak o. Rusya vaksin yayıb tapıbdı haberi. Hansı haber de o, Raşavan? Ne Raşavan? Hansı haber idi deyirəm? Hansı haber saytı yazın? Allah ne bileyim. Bəs kim deyib sən onu? Ala bu nə mə hansı xəbər saytlarında oxudum. Mən də onu soruşam da hansı? Ala nə İTTÖK xəbər saytı var. Əvvəl onda niyə görə bildirdi bir də deyirsən qaynağı bilinməyən bir xəbər. Nə sara gedirik? Nə mə? Tutun da ipdən düşəyin. Düşdüm də mən görə nə pox yedim düşdüm. Zombim qucağına düşdüm gəldim. Ana. Burad, mənim qucağımdan sağ çıxan görmüşsən nəsə. Hukuk açmaq istəyirəm, prosta başa düşəmirəm. Məndə prosta bağlıdır. Hukuk nəzəxtirdin? Amma ki, məndə aşağıdakı yerlər bağlıdır. 8-ci level lazımdır, deyir. Digər lofka... Başqa şey aç açacaq. Hukuk necə açdın? Hukuk necə açırsan? Gəlin, bura deyəcəm necə açırsan. Bilmirəm. Məntiqsiz, mənasız. Bilir nə deməkdir bu. Nəysə. Hukuk necə açırsan? Burad, hukuku skill da açırsan, 12-ci level survivor. Necə açırsan? Amma ki, şurasıdır ki, açılmır. Burad, aşağıda. Skillları açın, skillları. Survivor'da, tam ortayla, tam ortaya baxın, 6 bucaq. 6 bucaq ən aşağıdakı. Necə atırsan, necə atırsan? Hə, seç huku. Seçim? Hə. Amma molotov falan seçmirsən, elə seç huku. Aha, grappling, hook. Hə, indi orta düymə ilə vur da vəsə. Oy bilə, daş atdı göyə. Cındır daşı göyə atdı. Amma keşitsiz mən, məsələn, mən bir söz deyim, səbəş. Məndə şey eləyirəm. Oo, Spider-Man, I am Spider-Man, bilə. Spider-Man. Mən də hook istəyirəm, amma alınmır elə məndə. Spider-Man. Spider-Man. Allah istiyor ya bro. Spider-Man. Dost whatever spider can. Özür istiyor her yere bunu fıkın. Serviş dua verem sağa gör. Ha. Ben onu ya sanmırım. Ben de level 8'li level am. Ama 8'li level skill atamırım. What the Brat başka kalın şey atmır. Başka kalın şey atmır. Yok, kalın satırdı. Bro imle kıfıllıydı bildiğin yeter. Kıfıllıydı koymur atsın. O bile zombiler vurdu özü şeyler. Ay çok uzağa tutuyor özü. Mağı bacardığımız qədər şişirdək. Hə. Çox basitcə sözüm var. Bir dənə skill eləmək istəyirəm, onu da eləyəm. Murad, bilmirəm sən nəyi nəzərdə tutsan. Deyirsən açılmır. 8-ci levelsan, deməli levelin çatmır onu açmağa. Mən sən axı mən 11-ci level, ay tutuy 11-ci levelam mən. 11. Sən nə bilirsən ki, o birisi 8-ci levelin skillidir? Orada yazılıb ki, üstündə 8-ci level lazımdır bunun üçün. Ay bu qutarır. Xalın yoxdur. Xalın yoxdur onda. Alın yox, cooldown'u var prosta. Hə, cooldown'dur.
Al al al, baxışla, baxışla. Şəhərin başından zombi, zombi dalımıza qaçırmış. Kaşlokun şüfü yəqin. Hə. Ya da ki, xoşuna gəlmişəm. Tanış olmaq olar, nömrəmi yaz. Burad, mən qız deyiləm zətdə, eyb yox, yaz. Burad. Çox xoş gəldi bu şey. Finish çox zor bir şeydir. Yerə düşən bütün zombiləri finish edə bilirəm. Abi çok zor şeydi. Elə bundan ötürü gəlirdin, cındır bled. Oy bula, çok zor şeydi bu. Şu, ama çatdım isə. Böyle elə. Ərta. Sən nə deyələ? Bundan Amerika'ya gidərəm, değil mi? Elə zor bir şeydi. Cındıra baxa ya, nətər qaçır məndən. Özəb, sən nə öyrəndin hukdan bağlı başqa? Təsəvvür edib laf göydəsən, düz deyil. Yerə düşsən canın gedəcək, hətta öləsən. Brat, mən keçən dəfə ona arxeyin oldum, bir pox yemədim, pox kimi yıxıldım. O həmişə işləmir. Göydə gəsən, kəsən. O həmişə işləmir. Aa, göydə deyil ki. Aa, arxıdan haradan çıxdın sən? Bratva, siz haradasınız, bratva? Mənə bu da kömək lazımdır. Mən Hukan şəhərinin öbür başına gəlmişəm. Ay bili! Bunu vurdurun, nə olar? Tabaq vurduracaq, burad, köyf elə. Beni vurdurun, özə vurun, yox, vurdurun. Beni vurdururlar da. Mən burada zombilər növbə ilə təcavüz edir, gözləyirlər şu kafa açım. Elə məndə də eyni şey. Qaça, qaça. Növbə ilə. Qalın qutardın, ha qutardım, çox gözlətdim. Glory Hall. Hala Glory Hall yox, bilət. Po krugu spustili prosto, belə deyək, rus dilində. Ayda! Poxa düşdü. Nəhayət, ha, nəhayət. İşləyən göbələlər tapdım. Ə, işləyən göbələlər keçən bölüm. Ala, o... Abla! Amma poxa düşdük. Nə poxu burad, sən poxa düşmədiyin vaxt var. Aaa! Aa, hook ətağı çox zordu. Puh. Xoş gəldin burad arama, mən neçə bölümdə hookla sizi çeyləyirəm, belə pis çıxmasın. Ayla, cooldown. Amma sən deyirsən ki, məni sıxışdırıb bir-bir təcavüz edir. Məni əməlli başda eləyirdilər, çünki məni tuvalətdə sıxışdırmışlar. Sən öl. Ayda dur ayağa, dur ayağa, sən can. Oyunun axırı tavuşa, bezim zədim. Bunlar bilsəm kimlərdir, bu zombilər var, heç sürətlə qaçan. Şəhərin runnerlar, şəhərin runnerlar deyilən bir xüsusi növ insanları var, hansılar ki bizi kimi. Sürətlidir, mən H düyməsindən M düyməsini səhv saldım, xəritəni açdım, mag dur, mən qaldır yanındayım. Mag, mag, yanındayım. Mag, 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 mag. Bilə! Mag. Nə qarım yanındasan? Nə qarım indi? Qaldır, qaldır. Xoy, ayaqdağımda iki zombi qaçır. Üç zombi qaçır. Sən qaldır, mən sana kömək edəcəm. Kömək elə, deyilə, deyilə, yıxıldım, deyilə! Deyilə bilə köməyini, deyilə. 10 saniyə. 10 saniye brad. Öpürəm. Dəyməz. Granerlardır. Bax, o həmən o qaçan adamlar var. Bax, onlar bu zombilərdir. Hə, üç gözüm aydın. Mənə nə? Qaçmasın. Oradan dön keçir. Yoxsa oradandır. Tabar. Burad, məsələn sənə. Tapam mı? Amma qoy mən açım. Qoy mən açım. Yaxşı. 135 dərəcə. 45 dərəcə, brad, 45 dərəcə. Hook bildiğin atmır, kömək eləmir tulla. Hook bildiğin sənə uçurur. Uçursan prosta. Mən də hook istəyirəm. Mən hook istəyirəm. Heyf, hookun levelini qaldırmaq olmur. Amma bax necə eləyim axı? Qoymur axı eləməyə. Mağ eləyə bilmirsən, çünki yəni qoymur eləməyə. Kərə bölünür də. Brad, 11-ci levelsən, 12 olmalısan.
Amma iş durasın ki ondan qabaq gələn 8-ci level. Brat, bura gəl, mag gəl bura. Hara bura? Magla asmırsan. Qayt yanma. Bax, şərtlənirsən. Deyirəm ki sana, sana deyirəm ki başqa bir şey aç. Açarsan, məndə də olmuşdur. Məndə də bax, bu nə rəziyyətdir. Nə? Səftim, nə çağırdı mən? Gəlmə görəsən. Gəlmişəm. Hə, nə olsun? Ay babaş, biz sənə iş durasıdır ki onun yanındakı o skill'lər də bağlıdır. Bilmirəm. Zundurluğa bağa ya. Başqa şey deyirəm aç, başqa bir. Okay, okay. Aha, kimsə ərəb mahnısı oxuyur. Ala nə ərəb mahnısı? Burada qutu olan şıq. O bilə 3 dənə qutu, brat, 3 dənə qutu olan şıq otaq açmışam burada. Mən sizin yanınıza gəlim. Hard bir şey. Hard qutu var burada. Mən açdım birini hocam. Əlasan brat, burada bir dənə hard var, onu da açam. Hard mən istəyirəm. Dərəcəsini deyim. Sən hard istəyirsən? Hə, dur cəhənnəm ol. Deyim, deməyim. Yox, demə. Ərol, bu düzətməyə nə var imiş ki, mən də mal. Tapdım. Alırdım. Tapdım dərəcəsini, brad. Tak, bırak. Military machete lazım. Gəl, hə, çatını tapdım. Açdım, daha doğrusu. Kukri machete, brad, sağ ol, öpürəm. 20 min qənaət elədik. Sən machete verdin, matalok verdim. Matalok. Kukri machete verdin, sən verim sağ. Bülək yox lazımdır, tabi ki, oyun axırdı onsuz. Brad, yox, onsuz da side questlər var. Side quest var, the following əlavəsi var. Amma bir də şeyə peşmanam, o da ki, hukum yoxdur. Brat, gəl bura. Tahirin silahı vardı, onsuz da səndə o heç. Az, sən hukum. Mag, bura gəl, mag, bura gəl. Ulə, bəbiş. Nə bəbiş, hə? Qışqıran bəbişdə onu öldürdüm. Və mən yıxıldım, amma gəl, mən qaldırdım da. Mən qaldırdım da, nə olar? Öldün, sən niyə yıxıldın? Yəni, yıxıldım, ey, ölmədim. Axı, niyə? A, bəbiş, axı, mən... Nə maraqlı bir zibin? Bunu öldürmək olur. Nə deyə? Bu nə deyə? Mağ, necə tutub adamsan sənə? Bu nə zibillikdir? Başa düşmədim, eşinə vurdu məni, bləy, səbiyyəmə belə şeylərə. Dirildiyim yerdə bu da baxıram arxadan, kimsə məni vurur. Ə, köməyə gəl! Nə köməkdə? Öldürürlər. Cəhənnəmə sən ardasan. Ay bu nə pis vururlar. Şu 12-ci level'ım. Əlasan, brad. Ay belə yıxdılar mən, ala yıxdılar mən, qaldırın, arxadan qoydular, arxadan. Allah məni fisting elədilər, yerə çaldılar. Amık. Qaldırın məni biriniz. Gözlə. Babaş sənə də ümid. Babaş ölmə. Babaş ölmə. Ölmə babaş. Bir şey deyənəm. Sən bunu xarda qoymamısan ki? Yox, babaş ölləm. Babaş ölləm. Mən də ölləm. Babaş birinci 3 saniyə, 2 saniyə. Babaş özü ölür orada. A bu nə pis şeydir? Ay bilən, gecə vaxtı imiş, xalımız getmədi. Məzələnsən, gecə vaxtı. Mağı dir etmişdim, ya. Neysə. Ala ikiniz də öldünüz yenə təzdən. Yox, bizim ölməyimizin səbəbi bilirsiniz nə oldu? Mal-mal ayrıldıq hamımız. Oh, ablə, mənim gülləm də qutarmışdı. Ayrı-ayrı düşdülər. Bunlar bura çıxamırlar. Ay, bunlar düşdülər. Haydi, gülləm də qutardım. Oy bla, oy bla, yekəsi var imiş, ay bla! Bu kimdir burada loot uzanım? Yekəsi var imiş, yekəsini indi görsən sən. So, yoxdur yekəsi. Mən bazasının təpəsindən bundan qoyuram, niyə ölmür bu?
Öpürəm Murad. Oha! Uf. Oğraşa bax ya. A bunlar hardan gəlir ya? Qapı açıqdı orada. Nə tər ürəklə də deyirlər, qapı açıqdı. El önümdə girəm. Gedim bağlayım qapını gəlin. Amma klişti, bilişdim kömək eləyin. Millət qapını bağlamaq olmur, ha biləsiniz. Ağız sən niyə belə güclüsən? Çünki qadınlar güclü olur. Feminizm rules, bləd. Ay sizin qəzəliniz. Ay tez qaçaq, tez qaçaq burdan çıxaq. Burad qutardılar ey, dana həcənlansın. Qapını açdım, qapını açdım, gəlin. Ay yox, arxadan səs gəlir elə bil. Qapını açdım. Sən səsindir Burad. Burad, birini sən, birini mən tapdım o atmıçqanı. Nə atmıçqa Burad, biz sizə qoyub gedirik. Sonra deyəcək qapı vardadır. Xahiş edirəm mənə çağırarsınız, şutot, çatacağız. Təbii ki. Biz elə bir xərtdə səhvkət yaxırız, həbiş. Hər hara gediriksə, prosto gedirik. Gəldi o da təpki yoxlayır. Dedim də bilmirəm. Ay bilmirəm, amma siz səhv yerə gəldiniz, mən gəldim yer düzdür, prosto burada baş verir. Gəlin qayıdın. Harada gəldin? Düşün aşağı burdan. Qaqan vəhşi. Hə. Hara gedirik? Hə, düz gedirik, amma burada mən elə görmürəm axı. Ay tüpürdüm. İndi gördüm. Hey, bax, tutadım. Sağ aldın. Oş, oş, oş. Burad, bağış da mən idim. Bağışladın da sən sən. Baba, şanlı həz. Və buradayım artık. Olanmadım. Nətərdir Burad Tuğuk? Babatçı idi. Bir dəqiqə, mağınca gəldi ki bura. Yerin altınlar. Tak, indi burdan hara? Gəl yoxlayaq gördək oranı. A, burdan avsu. Hə, oradan hara, hara, hara. Başa düşmədim hələ də. Buradır, burad, bura, bura, bura. Ora hara? Mən durduğum yer. Sən hara durmusan? Çıxın çölə. Çölümdə. A, sənəm buradır, gəlin. Prosto Mark bütün otağı fırrama aldı bura çatmaq üçün. Babaş isə hook atacaq bir dəqiqə. Hara, sən yanına gəlməliyəm. Hə. Ha, belə də olar. Oy, bля, bura p***yət. Aaa, yıxıldım suyun içində. Şo, amıq nəysə bunu vurdurun. Qalasın orada, gəl. Babaş, gəl. Amıq, bax indi, amıq, bax indi 12-ci level-am. Hələ də açıqda öyle olarım. Ya, mən... 12-ci level-sa? Ha. Burad, ini aç bir dənə. Skill'a gir, sən neçə dənə pointin var? Amıq, pointim 9 deyəsən. Gözlə. Yo, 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 bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, burada bir şeyin... Babaş, gözlə dənə, gözlə dənə. Hərəsin ayrı pointi var, hə. Survivor'da neçədir? Survivor'da 0'dır, amma niyə bilmirəm? İstifadə eləm səndə, çünki ona görə. İşdurasıdır ki... Eləmişsindir, mən o... Qulaq əsli söz deyirəm sən. Mən o birisilərə istifadə eləmişəm, amma niyəsə bundan çıxıb gedir deyəsən. Yox, sən elə deyil o. Nə etsə, o ayrı-ayrıdır hamısının pointi, Burad. Amma bir şey deyim sən, pointdən də yox, özdə kıfıllıdır niyəsə. Çünki açmam sən də. Siz çatın, mən bunu vuracaq. Babaş, ay babaş. Nə versən sən canım. Zomber gəlir, səni suda göndərirəm. Ağıllısan sən. Yəni, daha...
Özüm bir daha. Yoruldum ey, yoruldum. Eşitmirsən Batman deyirlər ki, Batman sən niyə qara geyinmisən? Deyir mənə güllər dəyməsin deyə. Bəs deyir Robin niyə rəngli geyinir? Deyir mənə güllər dəyməsin deyə. O zor şeytan. Onun çümənində. Zor seyfətdi o. Kalp seyfətdi o. Ayağında kaldın mı? Buna da yazık ayak istedim ki. Burak gel bir otur elə öl. Gel bir otur. Öl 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 üstü otur bled. Deri yol üstü otur. Ata ayak istedim ölmüştü. Böyle pis oldum o. Girdim poxlu da suda çimdim çıxdım eşinə. Ah. Həmişə təmizliydi. Maqamı. Mən sən adasın, ne burası? Sən aşağıda qalmışsın. Mən orada fırlandı öyle məsibuləşirəm. Hukuk söhbəti eləmə ətap. Nə vaxtı hukuku, nə vaxt girəsən şeyə, görəsən hukuka çıxdı alasın. Yəni bu qədər sadə. Poyncat saxlamağa ehtiyac yoxdur, xəştə. O xəştə deyicə açılır, artır. Vur beni Mak, vur. Bura, laf belə Azərsel reklamına oxşadı, yer xəştə deyicə artır. Xəştə deyicə. Murad, Azərseldən zəng eləyəcəklər sana. Mak, vur beni. Bu, çoxdan gəlmişəm, poy. Mənim kəm, hafif. Ay, mənə tapansa güləs lazımdır. Var qızdır. Məndə azdır özümün üçündəndir. Tak, Raysan anasını ağlatmağa gedirik. Baba, sox sən götünə boşqab qaşıqları. Tardım. Gözünüz ayrım. Night Survived.